الصلاة والسلام على سيدنا محمد وآله الطاهرين. اللهم صل على محمد. Bu müqəddəs Cəmkəran məscidi İmam Zaman əleyhissalamın göstərişi ilə tikilib. Yəni bu Cəmkəran deyilən bir ərazidir, yəni bir kənd kimi bir yerdir. Həmin bu məscid bunun içərisinə düşür və İmam Zaman əleyhissalam Müslih Cəmkəranı adlı bir nəfərə gəlir və aparır həmin onu bu məscidin yerini göstərir. Burada mənim üçün bu məscidi tikməyə də tapşırır, ona ki, bu məscidi tiksin. Və bu yuxuda görür bu hadisələri ki, İmam Zaman əleyhissalam həmin bunu evindən çağırtdırır. Bu da gedir İmam Zaman əleyhissalama bir çöllükdə ki, bir xeymə qurulub daxil olur içəri, görür ki, İmam Zaman əleyhissalama əyləşib və yanında da Həzrəti Xızr əleyhissalam. Həzrəti Xızr əleyhissalamla İmam Zaman əleyhissalama əyləşib və İmam Zaman əleyhissalam Müslih Cəmkəraniyə göstəriş verir ki, burada, bu məkanda bu məscidi tiksin və cəmaatı da çağırsınlar ki, cəmaat bu məscidə rəğbət göstərsinlər. Yəni, bu məscid müqəddəs məsciddir. Və o da gəlir burada bu məscidi inşa edir və inşa eləməmişdən qabaq. Şimdi, ola bilər ki, bir nəfər desin ki, burada bu yuxudur, ola bilər səhv yuxudur, düz görməyib filan, neçə dənə bəhanə gətirə bilərdilər. Ona görə İmam Zaman əleyhissalam deyir ki, cəmaata bu yuxunu sabit eləməkdən ötürü, ged filan çobanın yanına, cəmaatla filan çobanın yanına, onun yanında bir dənə qoyun, qoç, ayrılacaq sürüdən, gələcək sürün yanıca, həmin onu da götürüb, kəsib cəmaata ehsan verərsiniz. Və İmam Zaman əleyhissalamın göstərişi ilə bu məscid bina olunur, bu məscid dikilir və bu məscidin əməlləri var ki, elədiyimiz iki rükət təhiyyət namazı, hədiyyə namazıdır və iki rükətdə İmam Zaman əleyhissalamın namazıdır. Və dəfələrlə görsənib burada İmam Zaman əleyhissalamın möcüzələri, İmam Zaman əleyhissalamın gəlib xəstələrə şəfa verməsi və dəfələrlə bu hadisələr baş verib, bir neçə il bundan qabaq, təqribən 3-4 il olmaz. Bizim Azərbaycanda yaşayan bir nəfər, Yasamalda yaşayan bir qardaş ki, onun üçün həkimlər vaxt qoymuşdu, öləcəkdi, gəldi burada da həkimlərdə yoxlanıldı və Cəmkərana gəlir ki, burada İmam Zaman əleyhissalamdan şəfa alsın və yolda yenə bunun halı pisləşir. Hətta o həddə çatmışdı ki, içərinin ciyərləri, zatları bu yan tərəflərdən, qarının yan tərəflərindən görsənilmiş. Bir yerə gedəndə tutub gedirmiş ki, ağırlıq eləməsin. Yolda vəziyyəti çox pis olur. Həzrəti Məsum əleyhissalamın hərəmindən çıxıb bura gələndə yanında gələn o dostumuz ki var, o da bizi ilə indi Kərbəlada görüşəcək, həmin o gətirilmiş. Həmin o dostumuz deyir ki, tez mən aeroporta zəng elədim, Azərbaycana zəng elədim ki, gəlsinlər ambulansla qabağına çıxsınlar, buradan da aeroporta zəng elədim ki, nə qədər tez olsa bizə bir dənə bilet versinlər ki, biz gedə bilək Azərbaycana. Bu dedi ki, yox, mən gedmirəm. Sən mənə demirsən ki, Cəmkəranda İmam Zaman əleyhissalamın məscidi var, gedək həmin orada ziyarət edək, orada İmam Zaman əleyhissalamdan kömək istəyək. O pis vəziyyətdə, halı pis olan vəziyyətdə gəlirlər və çatırlar məscidə. Məscidin bu biri tərəfində, ki, cəmaat namazının arxa tərəfi düşürgün. Həmin orada deyir, mən namaz qılırdım və onda üzbəyüz məsciddə, üzbəyüz də qapı var həmin orada. Bir gördüm ki, bir nəfər gəldi, əlini mənim başıma çəkdi. Mən elə bildim, o mənlə gələn hacı dostumdur. Bir də gördüm ki, hacı dostum dəstəmaz alır, üzbəyüz gəlir mənlə. Dedim, sən idin mənim başıma əl çəkdin? Deyir, yox. Tükləri də deyir, biz deyəlim. Deyir, kez baxdım, gördüm, heç nə yoxdur. Ki, bunu evdən yola salmışlar ki, evlərini remont eləsinlər. O, bu gələnə qədər də bu dünyadan gedəcək, yəni bu formada. Ki, İmam Zaman əleyhissalam. Salavat deyək. Allahumma salli ala Muhammed və ali Muhammed. İmam Zaman əleyhissalam da həmin ona şəfa verir və o gedir burada müctəhidlərin yanına, müctəhidlərin icazəsinə gedir. Bir də İmam Rıza əleyhissalamı ziyarət edir və burada həddindən artıq çox hadisələr baş verir. Bizim nəzərimizdə bir dənə məsciddir, tikilidir, binadır, amma elə deyil, burada Allahın xüsusi inayəti var və dəfələrlə də burada bu möcüzələr dəfələrlə də görsənib. Ki, çox da həddindən artıq. Bir dəfələri biz buradaydıq,
bir dənə xanım gecənin vaxtında ki, bugün gecəsidir, məsələn, gəldiyimiz günələr gecəsidir. Ki, cəmaat hamısı səhərə qədər ibadətlə, itaatlə məşğul olduğu bir vaxtda bir də gördülər ki, xanımlar tərəfindən bir dənə möhkəm qışqırıq səsi çıxdı. Və dünya işığını görməyən bir insan birdən-birə İmam Zaman əleyhissalam gəlir o xanımın gözlərinə şəfa verir. O qışqırmaqla da cəmaat töküşüb, onun paltarlarından kəsib təbərrük götürürlər. Tez buranın işçiləri bu vəziyyətdə ayıq olurlar və həmin onda onları cəmaatın əlindən qoruyurlar. Bu məscid müqəddəs məkandır. Burada elədiyimiz duaları Allah Taala İmam Zaman əleyhissalamın duasına xatir qəbul eləsin. Allah Taala hacətlərimizi versin. İnşallah gedib Kərbəlanı da gözəl şəkildə ziyarət edərik inşallah. Bir dənə inşallah yüngül kimi beyt mərsə deyək, ondan yolumuza davam edək. Peyğəmbər Ali Peyğəmbərə salavat zikr edək. Ey gözüm ağlama Mövla gələcək, ey gözüm ağlama Mövla gələcək, qəm yemə Məhdiyi vala gələcək, qəm yemə Məhdiyi vala gələcək, ruhi Taha gələcək, canı Zəhra gələcək, ruhi Taha gələcək, canı Zəhra gələcək, bir də ruhi Taha, ruhi Taha gələcək, canı Zəhra gələcək. Ey gözüm ağlama Mövla gələcək, ey gözüm ağlama Mövla gələcək, qəm yemə Məhdiyi vala gələcək, qəm yemə Məhdiyi vala gələcək, ruhi Taha gələcək, canı Zəhra gələcək, ruhi Taha gələcək, canı Zəhra gələcək. Bir günün cilvəsi daim görünür, bir günün cilvəsi daim görünür, Sübh-i Sadiqdən əlayim görünür, Sübh-i Sadiqdən əlayim görünür, Təlaəti Həzrəti qayim görünür, Təlaəti Həzrəti qayim görünür, Yari Məhbubi Dilara gələcək, Yari Məhbubi Dilara gələcək, Ruhi Taha gələcək, Cani Zəhra gələcək, Ruhi Taha gələcək, Cani Zəhra gələcək. Kəbədən zahir olan vaxtı imam, Kəbədən zahir olan vaxtı imam, Verəcək aləmə elan-ı qiyam, Verəcək aləmə elan-ı qiyam, Dildə təkbir xuda əldə hisam, Dildə təkbir xuda əldə hisam, İnqilab etməyə bərpa gələcək, İnqilab etməyə bərpa gələcək, Ruhi Taha gələcək, Canı Zəhra gələcək, Ruhi Taha gələcək, Canı Zəhra gələcək. Ey Xuda şiyə düşübdür xətərəm, Ey Xuda şiyə düşübdür xətərəm, Fərəcin salma bu gündən səhərə, Fərəcin salma bu gündən səhərə, Müstərik müntəzirik xoş xəbərə, Müstərik müntəzirik xoş xəbərə, Bu xəbər hansı günaya gələcək, Bu xəbər hansı günaya gələcək, Ruhi Taha gələcək, Canı Zəhra gələcək, Ruhi Taha gələcək, Canı Zəhra gələcək. Ey səbə bizdən apar yarə pəyam, Ey səbə bizdən apar yarə pəyam, Hüccət İbnil Həsənə eylə səlam, Hüccət İbnil Həsənə eylə səlam, Düşmüşük müşkilə yox dildə devam, Düşmüşük dildə devam,
Müşmüşmüşmüşlə yox dildə davam Dildiyər hüccəti yekta gələcək Dildiyər hüccəti yekta gələcək Ruhi Taha gələcək Sadi Zəhra gələcək Ruhi Taha gələcək Sadi Zəhra gələcək Əlimiz çatmır o dildarımıza Əlimiz çatmır o dildarımıza Sərvəri qafilə salarımıza Sərvəri qafilə salarımıza Edə dərman dili bimarımıza Edə dərman dili bimarımıza Çareyi dərdi əhibba gələcək Çareyi dərdi əhibba gələcək Ruhi Taha gələcək Cani Zəhra gələcək Ruhi Taha gələcək Cani Zəhra gələcək Allahümme sallə alə Muhammedin və alə Muhammed بسم الله الرحمن الرحيم جدا اللهم كل وليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة تسكنه أرضك حورا وتمتعه فيها طويلا اللهم صل على محمد وآل محمد اللهم أجل لوليك الفرج آمين صدق اللهم أجل لوليك الفرج آمين İlahi Pərverdigara, İmam-ı Zəmanın zuhurun təcil elə. Amin. İlahi Pərverdigara, o Həzrəti yerin göyün bəlalarından hifz elə. Amin. İlahi Pərverdigara, and veririk xanım Zəhra salamunlar əleyhə ehtiramına. İmam-ı Zəman əleyhissalamın düşmənləri məhvi nabud elə. Amin. İlahi Pərverdigara, məzlumların gözün yolda qoyma. Amin. İlahi Pərverdigara, an veririk izzət və an veririk cəlalıvat. An veririk Allahlığın xatirinə. Xudaya, Xuda, bəndə bizi İmam-ı Zəmanın yaxınlarından qərar ver. Amin. İlahi Pərverdigara, an veririk İmam-ı Zəmanın Ehtiramına bu cəmi, cəmi əm müminləri, müsəlmanları, namərd insanlara möhtac eləmə. Amin. Hər yerdəki İmam Hüseyin əleyhissalamın ya Hüseyin səsinə qadağa qoyurlar, ya Hüseyin əleyhissalamla düşmənçilik elirlər, məhvi nabud elə. Amin. Allah-ı Pərverdigara, əsarətdə olan əsrlərimizə, torpaqlarımıza nicat ver. Amin. Allah-ı Pərverdigara, nəslimizdən Əli əleyhissalamın düşməni qərar vermə. Amin. Allah-ı Pərverdigara, qəbrimizin qaranlığını Əmir əl-Müminin nuru ilə münəvvər elə. Amin. Bu cəmin nə hacəti var, nə dərdi var, nə hacətlə, nə dərdlə İmam Hüseyin əleyhissalamın qapısına gedirlər, Həzrət Əbəl Fəzl əleyhissalamın qapısına gedirlər. Xudaya, onları naümid qaytarma. Amin. İlahi Pərverdigara, şəhidlərimizin qanını tapdalayanları məhfi nabud elə. Amin. Şəhidliyə qiymət verənlərimiz, ələl xüsus şəhidlik məqamını cəmatın gözündə qaldıran şəhid mübarizin ruhunu İmam Hüseynə qonaq qərar ver. Amin. İlahi Pərverdigara, an veririk izzət və cəlalıva. Bu cəmin dünyadan gedənlərinin ruhuna, Peyğəmbər Ali Peyğəmbərin ruhuna, onların ruhunu qonaq qərar ver. Amin. İlahi Pərverdigara, günahlarından qələmə əff çək. Amin. Xudaya, Xudavəndə bizlərə tofiq inayət elə. Amin. İmam Zaman əleyhissalamdan bahəm, Bəqinin məzlum imamlarının qəbrinin təmirində, tikilişində İmam Zamana köməkçi olaq. Amin. Və sallallahu ələ seyyidina Muhammedin və alihmə bil-Fatihəmə əssəl. Allah! Duyuya tərəf edin.